Məktəblərin noyabrda bağlanması ilə bağlı yayılan məlumatların heç bir əsası yoxdur. Bunu ARB telekanalının diqqət efir verilişində Təhsil Nazirliyinin mətbuat katibi Cəsarət Valiyev deyib, o bildirib ki, məktəblərdə koronavirusa yoluxma ilə bağlı təşviş yaradacaq hal yoxdur. Yoluxma halları şagirdlərin ümumi sayının 1%-ni təşkil edir, hətta 0,5%-in altındadır. Bizim yaydığımız məlumatlarda da qeyd olunub ki, yaxın həftələrdə təhsil müəssisələrinin qapadılması ilə bağlı heç bir qərar yoxdur. Əgər belə bir qərar olsa, Təhsil Nazirliyinin informasiya resursları kifayət qədər operativdir və biz onu daha öncə yayacağıq. Yoluxma hallarının daha çox yuxarı sinif şagirdləri arasında olduğunu qeyd edən Valihov bildirib ki, distan təhsilə keçid olarsa, təhsil müəssisələri buna hazırlıqlıdır. Pandemiya problemlərlə yanaşı yeni imkanlar da yaratdı. Fors-major hallara ötən ilə nisbətən indi daha hazırlıqlıyıq, çünki artıq müəyyən qədər təcrübəmiz var.